Dünyada ən qədim insan məskənləri ilə bağlı məsələlər hər zaman mübahisə və yüksək maraqla müşahidə olunur. Bugün əksər dünya arxeologlarının diqqəti Birləşmiş Ərəb Əmirliklərinə daxil olan Şarjaya yönəlib. Şarjada hazırda qədim dünya tarixinin bugünə qədər sirli qalan bir səhifəsi yazılır. Biz də bu tarixi prosesə şahidlik etmək üçün digər xarici həmkarlarımızla birlikdə Şarja Hökumət Media Bürosunun xətti ilə Şarjaya yola düşürük. İlk dayanacağımız Şarjanın arxeologiya mərkəzi olan Mileyha olur. Mileyha ərazisinin arxeoloji sübutları 130 min il əvvəl Paleolit dövrünə qədər gedib çıxır. Daha sonralar buz dövrü isti iqlimə keçdiyi üçün qəbirsandıqlar və ona bitişik yaşayış məskənləri 11 min il bundan əvvəl orada yaşayan Neolit icmalarının həyatında yeni mərhələnin başlanğıcını qoydu. Mileyha Arxeoloji Mərkəzi 4500 illik Alnar dövrünə aid türbə ətrafında inşa edilib. Burada hazırda Alman arxeologlarından ibarət qrup arxeoloji qazıntılar və digər tədqiqatlarla məşğuldur. Mərkəz unikal eksponatları ilə təkcə Şarjada deyil, eləcə də bütün Ərəb coğrafiyasında özünə məxsus orijinallığa malikdir. Bəli, bu arxeoloji mərkəz 24 yanvar 2016-cı ildə Şarjanın şeyxi Şeyx Sultan bir Məhəmməd Əl-Qasimi tərəfindən açılıb. Çox fazlalı ekoturizmin inkişafı üçün nəzərdə tutulan yaşayış yerləri, düşərgə və astronomik rəsadxanadan ibarət olan mərkəzə yatırılan ümumi sərmayə 250 milyon dirhəm təşkil edir. Bura Birləşmiş Ərəb Əmirliklərinin ən bahalı tarixi layihələrindən hesab olunur. Mərkəzə daxil olan astronomik rəsadxana xüsusilə diqqətimizi cəlb edir. Və bu rəsadxanada gördüyünüz kimi dünya demək yer kürəsinin bir növ tarixi öz əksini tapır. Burada xüsusi belə deyək ki, içəridə quraşdırılmış dairəvi monitorlar vasitəsilə, yer kürəsinin vaxtı ilə materiklərin birləşməsi və ayrılması öz əksini tapır. Burada isə çox maraqlı məlumat var. Global Temperature History, dünya demək iqliminin tarixçəsi 1880 və 2019-cu ilə qədər. Bu nə deməkdir? Yəni bax bu videoda faktiki olaraq dünya iqliminin demək son 200 ilə yaxın dövrdəki dəyişməsi öz əksini tapır. Çünki burada da qeyd olundu ki, hazırda dünyada su çatışmazlığının ən böyük problemlərindən, ən böyük səbəblərindən biri məhz iqlim dəyişikliyidir. Bax, o da burada öz əksini tapır. Yəni, insanlar 1880-ci ildən üzü bəri nələrlə üzdə qalıblar. Bax, gördüyünüz bu demək, daşlar isə müxtəlif vaxtlarda yığılmış daşlardır. Bunlar, məsələn, granitdir, yaxud demək, daş parçalarıdır ki, bu ərazilərdən yığılıbdır və bütövlükdə isə burada əsas məqsəd yer kürəsinin tarixi ilə bağlı, yəni 650 milyon il əvvəl nələr baş veribdir və bugündən sonra dünyanı nə gözləyir? The shapes of the coastlines and continents we know so well didn't always look that way. Powerful geological forces combined with changes in Rəsadxana ilə danışdıqdan sonra arxeoloji qəbirləri, sığınacaqları, Keyfs vadisini görmək üçün Faya yola düşürük. Cəbel Əl-Faya Birləşmiş Ərəb Əmirliyinin Şarja Əmirliyində Əl-Madam yaxınlığındakı dağ zirvəsidir. Bu da təxminən 50 kilometr məsafədə yerləşir. Bu ərazi Şarja şəhərinin şərqində Körfəz və Əl-Həcr dağlarının sahil xətti arasındadır. Burada Paleolit, Neolit, Dəmir və Tunç dövrünə aid çoxlu alətlərə rast gəlmək mümkündür. Onun ən dərin məskəni 125 min il bundan əvvələ aid edildiyinə görə, 2011-ci ildə kəşf edildiyi zaman anatomik cəhətdən müasir insanlar tərəfindən Afrikadan kənarda kəşf edilmiş dünyanın ən qədim yaşayış məskəni olduğu düşünülürdü. Fayada aşkar edilən artefaktlar
alimlerin qədim yaşayış məskənləri ilə bağlı hipotezlərini yeniləmiş oldu. Qədim dövrün insanları suyu necə əldə edirdilər və ən əsası suya necə qənaət edirdilər? Bu sual bizi və həmkarlarımızı çox maraqlandırırdı, xüsusilə indiki vaxtda. Hazırda Şarjada arxeoloji qazıntılara rəhbərlik edən Alman alimi Knud Brzezinski bunu belə izah edir. But they came always back to this place. Bura çox gözəl yerdi. Buranı dağlar əhatə edir. Biz ona görə bura gəlmişik ki, ilk növbədə onun gözəlliyinə baxaq. Burada su təchizatı olub. Burdan həmişə su çıxarıblar. Bizim arxamızda. Bax, orada təbii bulaq indi də var. Bugün oradan su topluyuruq. Yüksək sistemlə oradan su bura qədər gəlib çıxırdı. Daha sonra səfərimizin ən maraqlı yerlərindən olan Faya səhrasına yola düşürük. Səhra qumlarının üzərində hərəkət etməklə əsl ekstrem yaşayırıq. Və çox çətin bir yolu qət edərək, bax, bu maşınlarla biz bu səhraya gəldik. Bu ərazi Fair deyilən bir hissəsidir. Şarja əmirliyinin, Birləşmiş Ərəb Əmirliyinə daxil olan 7 əmirlikdən biridir. Və çox çətinliklə addımlayırıq bu qumların üzərində. Bura İnsan tərəfindən məskunlaşılmayan ərazi olsa da, tez-tez turistlər bura səfər edir və ümumiyyətlə Birləşmiş Ərəb Əmirliyinin ən maraqlı yerlərindən biridir və bura isə dəvə demək qayası deyirlər bura. Nəyə görəsə dəvə qayası deyirlər, bəlkə də hansısa bir hissəsindən baxanda dəvəyə oxşuyur. Ümumilikdə isə bax, bu dəvə qayası da dünya irsinə daxil olan bir ərazidir. Yəni, dünya irsinə daxil olan ərazilərdən biri kimi qorunur. Amma bir daha qeyd edirik ki, bura dünyanın bir çox ölkələrinin bax, bu səhralıq marağındadır. Bura gəlib fotolar çəkdirirlər, bu fotoları sosial şəbəkələrdə də görmək olar müxtəlif vaxtlarda. Amma həqiqətən də bura gəlib çıxmaq çox çətin bir prosesdir. Əl-Helo vadisi Birləşmiş Ərəb Əmirliklərində Şarjanın Həcər dağlarında yerləşən mövsümi su axarıdır. Vadi Şarja-Kəlbən magistralında yerləşən eyni adlı Vadi Helo kəndindən şimal-qərbdən cənub-şərqə doğru uzanır. Müasir qəsəbədən təxminən 4 kilometr məsafədə yerləşən Helo vadisinin ərazisi, tərk edilmiş qəsəbəni qoruyan 3 gözətçi gülləsi, o cümlədən 19-cu əsrin əhəmiyyətli maddi mədəniyyətini özündə əks etdirən Eysa Əl-Tabbininin evi kimi geniş və mürəkkəb tikillərdən ibarətdir. Burada yenidən qurulmuş Tunç dövrünə aid Türbə kənd qalası da yerləşir. From the carbon dating in the site, there we have one grave inside the... Burada bəzi orqanik daşlar tapılıb. 9000 il bundan əvvəl daş dövründən başlayaraq yaşayış məskənlərindən bax bu vadidə mis çıxarılıb. Bu, mis tunç dövrünə qədər davam edib. Mis istehsalı ilə bağlı bizdə emalatxana evlər var. Siz ora baxsanız görərsiniz ki, orada mis çıxarılması davam edir. Eləcə də bu vadinin içərisində mis şlaqları olan ərazimiz var. Orada mis şlaqları hazırlayırıq. Bütün bunlar ərazinin, qədim bronzun, mis istehsalının nə qədər vacib olduğunu sübuta yetirmiş olur. Şarja Əmirliyinin qaya üstü sənəti Əl-Həcər dağlarında aşkar edilmiş İlk qaya üstü rəsimdir. 7000 illiyi əhatə edən çoxlu sayda motiv və oyma texnikası ilə səciyyələnən çox maraqlı və rəngarəng tematik artefaktdır. Bu ilkin siyahıya Kalba şəhərindəki Xatm Əl-Melaxada və Əl-Mudafiluluya və Vadi Şay olmaqla Qorfaqqandakı müxtəlif yerlərdə tapılan qaya üstü rəsimlər daxildir. Hazırda bu ərazilərin ətrafına hasar çəkilib və bu barədə ziyarətçilərə sözü gedən ərazinin dövlət qanunları ilə qorunması barədə Arxeologiya İdarəsinin panelləri vasitəsilə məlumatlar təqdim edilir. Hazırda bu qayalıqlarda tədqiqat iş aparan qaya sənəti üzrə İtaliyalı mütəxəssis Angelo Fossati bu ərazilərdəki artefaktlarla Qobustan qaya rəsimləri arasındakı oxşarlıqlardan danışır.
Yeah, there are some similarities. The presence of animals, for example. Bəli, Qobustan qayaları, oradakı rəsimlərlə buradakı qayalar arasında müəyyən qədər oxşarlıqlar var. Ola bilər ki, bu təsvirlərdən bəziləri qədim, bəziləri isə nisbətən sonrakı dövrlərdə yaranıb. Oxşarlıq ondan ibarətdir ki, hər iki məkanda heyvanlar təsvir olunub. Məsələn, bu ərazidə bizdə dəvə təsvirləri yoxdur. Amma Qobustanda dəvə təsvirləri var. Məsələn, burada uzun qulaq təsvirləri olsa da, Qobustanda belə təsvirlərə rast gəlmirik. Qobustanda menecment planının işlənməsində İtalyan və İspan kollegalarımız birgə çalışıblar. Yeri gəlmişkən, təxminən 20 il bundan əvvəl Angelo Fossati Azərbaycanda olub və Qobustanda qaya rəsimləri üzərində tədqiqat işi aparıb. Kəşf edilən ilk qayaüstü sənət sahəsinin aid olduğu məkan Hatim Ən-Melahanın Oman Sultanlığı ilə sərhəddə yaxın olan ərazisində yerləşir. Qaya sənətinin bu ərazidə, eləcə də Əl-Müdafi ərazisində cəmlənməsi bu yerlərin antik dövrdə bölgənin mədəni landşaftında xüsusi əhəmiyyət kəsb etdiyini sübuta yetirir. Bütün bu ərazilər UNESCO-nun maddi iç siyasına daxil edilib. Kəlbə qoruğu hər bir təbiət həvəskarı üçün gözəl mənzərələri, müxtəlif ekosistemləri və digər fəaliyyət istiqamətləri ilə maraq kəsb edir. Xor Kəlbə Şarjada ziyarət ediləcək 3 əsas yeri özündə birləşdirir. Kəlbə Yırtıcı Quş Mərkəzi Şahin Ovu üzrə təcrübə keçmək üçün ən mükəmməl yerdir. Dağ Mühafizəsi Mərkəzi isə mənzərəli gəzinti üçün seçim imkanlarını daha da artırır. Nadir quşlarla elə yerindəcə tanış olmaq mümkündür. Daha sonra sərgiyə baş çəkirik. Modul tipli binalar, çərçivəli mənzərələrdən və yuxarıdan təbii işıq şüalarından istifadə edərək mənzərəni daha da dolğunlaşdırır. Qapaqlar yerli sahil zolağında tapılan qabıqlara istinad edən, işıq və teksturanın incə variasiyalarını yaradan ağ çubuqlu prefabrik beton seqmentləri ilə örtülüb. Bir sıra polad dirəklər heykəltaraşlıq formalarını vurğuluyur və ərazinin ağır sahil şəraitinə tab gətirmək üçün örtük sistemini tamamlayır. Şarjada vaxtilə mövcud olmuş dondurma fabriklərindən biri hazırda müasir incəsənət muzeyi kimi fəaliyyət göstərir. Ümumiyyətlə, sərgi inanılmaz dərəcədə maarifləndirici, məlumatlandırıcı və əyləncəlidir. Dünyanın ən nadir sualtı məxluqlarına məhz burada rast gəlmək mümkündür. Müxtəlif balıqlar, xərçəng kimilərdən tutmuş tısbağa növlərinə qədər istənilən dəniz heyvanı buradakı akvariumlarda xüsusi olaraq qorunub saxlanılır. Vaxt imkanları çərçivəsində Xorfakan şəhərində yerləşən amfiteatra və onun bir qədər yaxınlığında yerləşən şəlaləyə də baş çəkməyi unutmadıq. Amfiteatr ümumi sahəsi 190 min kvadrat fut olan ərazidə inşa edilib. O, 3600 nəfəri qəbul etmə imkanına malikdir. Yarımdairəvi quruluş daş fasadlı, 234 tağ və 295 sütundan ibarətdir. Amfiteatr hündür təpənin üzərində yerləşir. Amfiteatr ümumilikdə 6 liftlə təhciz olunub. Onun yanında uzunluğu 45 metr, eni 11 metr olan, dəniz səviyyəsindən 43 metr hündürlükdə yerləşən şəlalə bu əraziyə xüsusi gözəllik verir. Onu da qeyd edək ki, bu şəlalə yerli sakinlər və turistlər üçün ən vacib məkanlardan biridir. Nəhayət səfərimizin sonunda Şarjada ənənəvi olaraq keçirilən Milli Etnografik Festivala baş çəkdik. Bu festivalda ərəb məişətinin bütün motivlərinə rast gəlmək mümkündür. Xalis ərəb musiqisindən tutmuş, ev şəraitində hazırlanan ən ləziz ərəb təamlarına qədər. Həmkarlarımızla bu fikrə gəldik ki, Şarja səfəri bizim üçün Birləşmiş Ərəb Əmirliklərini sanki yenidən kəşf etdirmiş oldu. Bura təkcə dünya turizminin mərkəzlərindən biri deyil,
eləcə də bəşər tarixinin ən qədim alt qatlarının mövcud olduğu ərazidir. Yəni, bəşəriyyət həm də Şarjada doğulub.